флаг Азербайджана. Тут же взял иранца на удержание. Красивая победа, очень красивая, достойная. Azərbaycan judoçusu Elnur Məmmədli və Cənubi Koreyalı Wang Ki-chun mübarizə aparacaqlar. Hər iki idmançı tatamiyə dəvət olunur. Qızıl medalın taleyi həll edilir. Azərbaycan judoçusu Elnur Məmmədli göy judo gedər tatamiyə çıxıb və Azərbaycan judoçusu ilk bu Azərbaycan komandasının İlk kızıl medalıdır. Bu münasibətlə Respublikamızın idman həvəskarlarını, xalqımızı təbrik edirik. Cənubi Koreya judoçusu tamamilə sarsılmış bir vəziyyətdə nə baş verdiyini özü də başa düşə bilmir. Budur bizim qəhrəmanımız Elnur Məmmədli. Əhsən, afərin sözləri. Mənə gəlir ki, burada onun qələbəsi müqabilində heç nə demək deyil. Elnur Məmmədli bütün Azərbaycan üçün, bütün xalqımız üçün belə bir sevinç bəxş edir. Elnur Məmmədli Pekin Olimpiadasının çempionudur.